Azərbaycanda yeni və qorxulu bir tendensiya meydana gəlir. Saytlar öz-özünü bağlamağa məcbur edilir. Əgər özlərini bağlamasalar, əmlaklarını müsadirə etməklə hədələnirlər. Beləliklə, möhtərəmlər deyə biləcəklər ki, onu biz bağlamamışıq, o öz-özünü bağlayıb. Bunu ölkədə Azad Media və APA İnformasiya Agentliyinin bağlaması ilə bağlı Kanal 13-ə münasibət bildirən jurnalist Əvəz Zeynalı deyir. Qeyd edək ki, media azadlığı reytinginə görə Azərbaycan Sərhədsiz Jurnalistlər Təşkilatının hesabatında 183 ölkə arasında 162-ci yerdədir. Hətta Almaniya kansleri Merkelin Bakıya səfəri zamanı Azərbaycan hökumət rəsmiləri bunu qətiyyətlə inkar edirlər. APA Azərbaycan hakimiyyətinin çox uzun illər çox ciddi şəkildə işlədiyi, sərmayə qoyduğu, böyük peşəkar kadrlar bankını yaratdığı bir quruluş idi və APA-nın dünən artıq o Salə Mahir qızının o məlum statusundan sonra artıq məlum oldu ki, APA holding bağlanıb. Amma biz bunu son zamanlar ölkədə baş verən bloklama hadisələrindən məncə qarışdırmamalıyıq. Çünki APA-nı nə nazirliyin iddiası əsasında bloklamadılar, nə də hər hansı bir hakimiyyət daxili gücün, quruluşun, qurumun, təşkilatın iddiası üzrə, israrı üzrə prezident administrasiyası tərəfindən APA bağlanmadı. Yəni APA nə bağlanmayıb, APA nə bloklanmayıb, APA nə məhkəmə vasitəsilə cəzalandırılmayıb, APA nə məhkəməyə verilməyib. Çox unikal və çox maraqlı bir hadisə baş verib əslində, APA özü özünü bağlayıb. Yəni məlum olur ki, Salə Mahir qızının ilk statusunda da məlum idi ki, APA-nı özümüz bağlamışıq, müəyyən problemlər var, onların araşdırmasıyla məşğuluq. Sonra arada Salə Mahir qızının Eynullah Fətullayeva bir cavabı oldu. Biz orada hiss elədik ki, artıq bu APA-nın bağlanması hadisəsi Azərbaycan hakimiyyət daxili qruplaşmalarının bir projesidir. Salə Mahir qızının Eynullah Fətullayeva yazdığı cavabdan da o görünürdü. Amma sonuncu post, dünənki status artıq onu göstərdi ki, APA-nın hökumət bağlamayıb. Yəni, sabah, bunun mənası nədir? Sabah hər hansı beynəlxalq təşkilat, sabah hər hansı, deyək ki, beynəlxalq qurum durub deməsin ki, siz APA-nı bağladınız və bu söz azadlığına bir təhlükə oldu. Hökumət əslində bu söz azadlığı, ifadə azadlığı məsələsini ortadan qaldırmaq üçün məsələyə başqa bir don geyindirir. İndi kimdən soruşurlar, deyəcəklər ki, kişi APA-nı bağladılar da. Və çox maraqlıdır. Həmin bu APA-nın bu bağlanma məsələsindən sonra müəyyən saytlara, o blok qoyulan saytlara müəyyən məktublar gəlib nazirlik tərəfindən və nazirlik tələb eləyir ki, bir yerdə də Argument Az saytında da icra tələb eləyir ki, özümüz öz saytınızı bağlamasanız, özümüz öz saytınızı bloklamasanız, biz sizin əmlakınızı müsadirə eləyəcəyik. Yəni, görünən odur ki, APA Holdinglə Azərbaycan media məkanına başqa bir anlayış gəlir. Yəni, bunlar deyirlər ki, gedin, özünüzü bağlayın. Bu da nə deməkdir? Sabah hər hansı bir beynəlxalq quruluş, hər hansı bir beynəlxalq təşkilat, sabah hər hansı bir Merkel, Trump soruşanda ki, qardaş, səndə niyə bu holdinglər bağlanır, saytlar bağlanır? O zaman ona möhtərəmlər cavab verəcəklər ki, o, elə şey yoxdur axı. Adam da açdı, işlədi, müstəqil MMC idi. İndi də özü gedib öz saytını bağlayıb. Yəni bu məsələ bu dərəcədə vahimdir, qorxunçdur. Yeni bir mərhələyə qədəm qoymuşuq. Bu mərhələdə insanların özlərindən tələb eləyirlər ki, get özün öz saytını bağla. APA MMC aynı telekanal kimi artıq tarixə qovuşdu. Bir zamanlar APA İnformasiya Agentliyinin rəhbəri Vüsalə Mahir qızı Azərbaycanda azad internet var, sosial şəbəkələrə heç bir qadağa tətbiq olunmur kimi açıqlama vermişdi. Bəs APA niyə bağlandı? Ölkədə media azaddırmı? Bu sualı şəhər sakinlərinə ünvanladıq. Sizcə Azərbaycanda azad media varmı? Azərbaycanda azad media hal-hazırda belə deyək də, demokratik bir vəziyyətdə deyil. Amma çalışdığımız qədər bəzi Facebook səhifələrindən, YouTube kanallarından bacardığımız qədər məlumat ala bilirik. Amma o məlumatlara da tam inamımız yoxdur. Amma hala haradasa reallıqla üstə düşən məlumatlardır. Amma o ki, qaldı Azərbaycan mediasına, deyək ki, televiziya kanallarına orada bir tutarlı, bizə lazım olan bir məlumat şəxsən mən görmürəm.
bütün məlumatlar show bizneslə bağlıdır, əyləncə. O əyləncələrin özündə də belə deyək də mədəniyyət lazımı səviyyədə deyil. Və şəxsən mən Azərbaycan televiziyalarını izləmirəm. Azərbaycanda media azadlığı var mı? Azadlıq deyəndə belə də ki, hamı öz üçün bir dəqiqə azaddır. Yəni, nə iş görürsən, azad görürsən. Kimsə başı üstə durub sənə nəyəsə məcbur eləmir ki, sən gedin, nəsə bir iş görür. Nə qədər azadlıq olsa, o qədər insan rahat yaşayar. Xeyr yoxdur. Çünki hər bir şeydə qayda qanun olduğu kimi, mediyada qayda qanun qoyublar. Özləri istifadə elədikləri kimi elədisi də çək göstərilir. Bəs hansı medialardan ən çox istifadə edirsən məlumat almaq üçün? Əsasən internet. İnternetdən medialardan baxıram. O da ki, heç onların da doğruluğuna şübhə var. Çünki onların hamısı da çəkinir. Azad media variyə olmağına sadəcə olaraq nə qədər azad olduğu mübahisəli mövzudur. Çünki yəni, azadlıq cəmiyyətə görə, düşüncələrə görə dəyişir. Dövlətdə azadlıq başqa bir şeydir. Dövlət səviyyəsində azadlıq başqa bir şeydir. İnsanların səviyyəsində azadlıq başqa bir şeydir. Yəni, bu qədər. O, olanda olur da. Olanda olur. Məlumatları ən çox hansı meydana izləyirsiniz? Kanal 13-ü də izləyirəm. YouTube-da kanalımızı, xəbərim var. Belə azadlıq radiosudur. Belə bu qədər də. Meydan TV-ni tanıyıram. Fəaliyyətləri necə qiymətləndirirsiniz? Normal. Neytral. Azad media hesab eləmək olar mı olaraq? Skeptik yanaşıram. Azərbaycandakı media qurumu necə qiymətləndirirsiniz? Medianın durubu, Azərbaycanda olanlar, prezidentimizin, hörmətli İlham Əliyev cənablarının dediklərinə uyğun, o şəkildə qurulsa çox gözəl, çox gözəl. Yəni, ancaq prezidentin ətrafında birləşmək lazımdır, prezidentdən yapışmaq lazımdır. Gənc olaraq bütün hamı prezidentinə bir yerdə olmalıdır.